Yemək yeyərkən iştaha gətirən məzələrdən biri də turşulardır. Turşuları hazırlayarkən duzun, suyun əlavə ediləcək meyvə və ya tərəvəzin miqdarının doğru olmasına diqqət etməkdə fayda var. Əks təqdirdə məhsulun ziyan olmasına şərait yarana bilər. Ona görə də turşu alarkən bir sıra amillərə diqqət etmək lazımdır. Belə ki, əvvəlcə onun qabına fikir vermək lazımdır. Plastik qablarda olan turşular təhlükə mənbəyidir. Turşunun qapağına da diqqət yetirilməlidir. Əgər qapaqda şişlik varsa, deməli məhsulun tərkibində mikroblar fəaliyyətdədir. Qapağın iç üzü paslı və ya çirklidirsə, bu da təhlükədən xəbər verir. Vitaminlərlə zəngin olmasa da turşuların sağlamlığımıza da xeyri az deyil. Turşuların istifadəsində sağlamlığımıza xeyir budur ki, əgər onun normal halda tutulsa, iştahanı artıra bilər, ürək bulanmanı götürə bilərlər, kələm normal tutulsa, duzlu yox, duza baxar deyirlər də, mədə bağırsaq üçün, həzm sistemi üçün o qəbizliyi aradan götürə bilər, bağırsaqda müxtəlif qazı, çöpü götürə bilər, belə xeyir var. Ancaq belə deyək ki, ay vitamindir, nə bilim nə eləyir, yox. Qiymətləri isə qabın ölçüsündən və turşunun çeşidindən asılı olaraq dəyişir. Alça cousu 5 manat, 6 manat. Sonra tutmağın da həyin balonunuz adı 2 manat 50 qəpiyə verirlər xiyar tutmasını. Elə əldə satanda kilosu 50 qəpiyə. Pomidor tutması 2 manat 50 qəpiyə. Hə belə nə tərcüm kim çıxışır elə alır. Onu da qeyd edək ki, normadan artıq yeyilən turşular sağlamlığımıza mənfi təsir edə bilər. Odur ki, ağzımızı dadlandıraq deyərkən, sağlamlığımızdan da olmamaq üçün yediklərimizə diqqət etməyimiz önəmlidir. Əhməd Kərimli, Səbuh Rəhimov, Cavad Mustafazadə, Şəki.